Yola saldın qızları? Hə. Necə idi? Xoşuna gəldi mi dəşka? Hə? Oxşuydu qardaşına. Danışıyorum, necə idi? Yaxşı da, sən də adamla peşman edirsən. Can, ey can, qardaşım utandı. Yuxum gəlmir mə? İnarsan mənimlə, səhərə kimi parti, diskoteka, qızlar da gəldi axşam, beynim partiyir bir dəqiqə, uçuram. Deyirəm, bəlkə şunlara baxaq. Sağ Allah, nə kimi axşam axşam. Qorxulu kimi deyirəm, da baxaq da. Hamısını əzbərləmişəm, burad, hamısını. Babamın qutusundakı köhnə filmə baxmışsan bə? Nə filmi? Qorxu. Gözləm dəqiqini gətirirəm. Hazırsan? Kimi ölü deyillər. Onlar öləndə yaşamlarını başqa səviyyədə davam etdirirlər. Bir ölü istəsə sizinlə danışa bilər. Mən dərzimi yüb gəlirəm. Yaxşı. Elnur. Ay Elnur. Harbi qoqlamışıq. Elnur! Elnur! Ay Elnur! Elnur! Ay Elnur! Elnur! Ay Elnur! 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 Elnur kardeşim! Elnur! Elnur! Ay Elnur! Elnur babam bak! Elnur! Kardeşiniz ne vaxtdan buradadır? 2 saat var. Elə onu orada görəndə aklıma bilinçsiz geldi sizi yudam. Həkim. Nə danışırsınız? Sizin qardaşınız üçün bundan əvvəl ölüb. Ölülər bildiyiniz kimi ölü deyillər. Onlar öləndə yaşamlarını başqa səviyyədə davam etdirirlər. Bir ölü istəsə sizinlə danışa bilər. Bir ölü istəsə, sizinlə danışa bilər.